Salam, hər vaxtınız xeyir olsun. Videoya keçməmişdən əvvəl hər kəsdən xahişim videoya like atıb kanala abunə olmağı unutmayın. Pomidorları yuyuruq. Yuduqdan sonra 4 hissəyə bölürəm. Balaca olduğu üçün 4 hissəyə. Siz istədiyiniz cür ölçüdə doğraya bilərsiniz. Tavaya yağ əlavə edirəm. Həm duruya, həm də süd yağ əlavə etdim və pomidorları qızardıram. Qabığın soya da bilərsiniz, soymaya da bilərsiniz. Bu sizin tərcifinizdir. Daha sonra isə göyərti əlavə edirəm. Göyərti olaraq kişnişdən istifadə elədim. Biraz da şüyüt qata bilərsiniz. Kişnişi bir qaba əlavə edirəm. Bu arada pomidorların hər tərəfini yaxşı-yaxşı qızardıram. Gördüyünüz şəkildə. Və qaba yumurta əlavə edirəm. Yumurtanı istəyə uyğun olaraq artırıb azalda bilərsiniz. Mən 5 ədəd yumurta əlavə etdim və bunu yaxşı-yaxşı çalıram. Duzunu da əlavə edib və pişmiş, qızarmış pomidorlarımın üzərinə əlavə edirəm. Pomidor yumurtanın pomidorunu qızardanda mənə çox xoş olur. Dad olaraq daha dadlı gəlir mənə. Əlbəttə ki, hər kəsin fərqli zövqü var. Gördüyünüz şəkildə pomidor yumurtamız tamamilə hazırdır. Biraz fərqli daddır. Siz də hazırlayıb nuş edə bilərsiniz. Əminəm ki, sizdə bundan da gözəl alınacaq. İzlədiyiniz üçün təşəkkür edirəm. İnşallah ki, yeni videolarda görüşənə də videonu bəyənsəz, kanala like atıb abunə olmağı unutmayın. Videonu yaxınlarınızla da bölüşərək kanala dəstək ola bilərsiniz. Hələlik!